müraciət eləmişəm vice prezidentimizə, Mehriban xanımıza. Hələ ona müraciət eləməyə baxmayaraq deyirlər get kimə müraciət edəcək elə. Ağdaş rayon sakini Kalonca şikayətindən danışıb. O, şikayətində bildirib ki, arxasında Ağdaş rayon icra başçısının müavininin dayandığını söyləyən bir şəxs tərəfindən hüquqları tapdanılıb və şikayətinə baxan da yoxdur. Hətta birinci vice prezidentə müraciət edəcəyini söyləyərkən ona deyiblər ki, get kimə şikayət edirsən sə et. Satki bir dövrdə elə bir suveren, bir gözəl dövlətdə yaşayırıq. Buna baxmayaraq, bəzi qurumlar, yəni mənim bu şikayətimə heç kəs baxmaq istəmir. Bir nömrəli Ağdaş rayonunun icra başçısı Tofiq müəllimin özünə müraciət eləmişəm. Azərbaycanın birinci xanım vice prezidenti Mehriban xanıma öz müraciət məktubum ünvanlanmışam. Yəni məktubum hələ də cavab. Müraciətiniz nə ilə bağlıdır? Müraciətim qardaş, bax bu göz gördüyünüz həyətdə bax su yığınağıdır hamısı. Malım qaram, suyun içində qalır. Həyətim göz qovandadır. Evim para-para satdığı əldən gedir. Ondan sonra ağaclarım quruyubdur. Hamısı ağaclarım quruyub, məhv olub gedir. Mənim şikayətimə baxan yoxdur. Mən Ağdaş rayonunun icra başçısı Tofiq müəllimə müraciət edirəm. Tofiq müəllim bizim prezidentimiz İlham Əliyevin bir nömrəli səlahiyyətli nümayəndəsidir rayonda. Yəni ona müraciət elədim, o məni qarşıladı və bir kəlmə o dedi ki, get məhkəməyə müraciət elə. Məhkəməyə müraciət edin. Mən rayonun rəhbəri dura-dura məhkəməyə niyə görə müraciət edin mənə? Nə idi? Bax, nə edirlər? Yolu kəsib, nəyə edirlər? Deyin. Müəllim, bax, mənim su yolunda kəsiblər. Onu burdan malın otlaq sahəsinə gedən örüş dediyimiz sahə var, otlaq sahəsi. Ora gedən 9 metr enində keçmiş bələdiyyəmiz. Kim? Əhmədov Qismət və onun qardaşı var. İndi Qoşalqanaq kənd icra nümayəndəsi işləyir. Ya heç bir al təhsili yoxdur, heç hərbidə də olmayıbdır. Gəlib kətdə hegemonluq eləyirlər. Hegemonluq eləyirlər. Heç bir quruma, heç bir hüquq orqanlarına tabi olmurlar. Yəni gəliblər dəfələrdən də, dünən də gəlmişdilər. Gəldilər, izahatlarını da aldılar. Müraciət edirlər, deyirlər, gedin, harada istəyin, aşmırıq. Yəni bu şeyə son qoyaraq dedi, aşmırıq. Mən də qalmışam, babam 83 yaşında, qoca anamla çıxılmaz vəziyyətdə. Bir dənə heyvanım tələf oldu, həmin o suyun, o balotanın içində. Yəni bu kənddə ümumi istifadədə olan yolu zəhd edir. Bəli, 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 ümumi istifadədə olan yoldur. Bələdiyyə sədri. Bəli, bəli. İki bələdiyyə sədri yəni verirsiniz mi? Bəli, müraciət elədi. Çox gözəl insandı, gəldi, yerində araşdırdı, nə şeylər danışdı. Mənə bir son söz oldu ki, mən bunlardan bacara bilmirəm. İndiki bələdiyyə sədri, sabiq bələdiyyə sədri, mən ondan bacara bilmirəm. Yəni ver yuxarı stansiyalara. Mən də Ağdaşan polis şöbəsinə müraciət elədim. Ondan sonra əmlak komitəsinə müraciət elədim, hamısı gəldi, sənədlər də evdə də əlimdədir. Çıxarış da var, yol da var, 9 metr enində, 350 metr uzunluğunda. Mənim var, su yolumu da kəsiblər, ondan sonra sahəyə gedəm. Ümumi istifadə olan yolu kəsiblər. Bəli, ümumi istifadə olan yolu kəsiblər. Və o yoldan da sizin su xəttinizdə, çirkab suların axıdılması. Bəli, bəli, o xətt də oradan gedir, yəni bunların hamısını zəbt edib, keçirdik özünküləşdir. Yaxşı, bu çirkab suları yığılıb qalması, bu antisanitariya var, kiməsə müraciət etdiniz mi? Mən yerli nümayəndələrə müraciət etmişəm. Yəni, bir günlərində sanat instansiyanın müdürü, yəni çox gözəl insandır, onun qalbında olmuşam. Bir gün saat 4-də özləri bura təşrif gətirəcəkdir, dedi, baxarıq, hər şeyi lazımı yoluna qoyaraq gedər. Belə bir özbaşınaçılıq indi nə devirdə yaşayır? O yolda, yəni, belə deyək, heyvanların aparılmasından başqa, sonra özünün, yəni, otlaq sahəsinə gedib gəlməkdən başqa, bəli. Bir də çirkab suyu axıdılması üçün tutur bağlı, onu da qabağın bağlı. Onu da qabağın bağlı, bəli, hamısı göz qabağında, bax, göstərilir. Onun nəticəsi ki, yəni, buralar... Onun, bəli, onun nəticəsi ki, bax, bu satlarım, mən o şeylərin təzqi altında qalmışam, ağaclarım, ulu öndərimiz, rəhmətli deyək, prezidentimiz Heydər Əvcənətdə deyir ki, hər kəs ki, bir ağacı kəsirsə, elə bil mənim qolumu kəsirdir. Göz qalanında da ağaçların hamısı kəsir, deməli olar ki, bu elə prezidentin, mərhum prezidentin qolunu kəsən kimi bir şeydir. Mənim ağaclarım, pisatdan hamısı quruyur. Biz hasta evdə yaşayırıq ki, gözəl dövrümüz var, gözəl dövlətimiz var. Halbuki bugünkü qanunlar tabi olmur. Qanuna tabi olmur. Yəni mən də üz tutmuşam, adiyyəti qurumlardan kömək istəyirəm. Kimdə nə deyirlər bəs? Adiyyəti qurum hamısı nə deyir? Adiyyəti qurum hamısı deyir ki, öz başlarına eləməkdən ötəri. Deyirlər ki, məhkəməyə ver. Mən dövlət əmlakı olan yolu, dövlətin balansında olan yolu. Mən, yəni, hüquqşünaslarla müraciət eləmişəm, deyir sənə ora verməyə ixtiyarın yoxdur. Çünki o dövlət səviyyəli işdir. Dövlətin balansında olan yolu... Dövlət o şəxsi verə bilər məhkəməyə? Bəli, bəli, dövlət məmurları özləri verə bilər o şəxsi məhkəməyə. Bunlar mənim ağzıma elə bir
yotmaq nötəri, yönətmək nötəri dilə məhkəməyə verir. Mən məhkəməyə. Əməli başı qapı qoyub oranı həyətçi. Bəli, bəli, əməli başı indi göstərəcəm, özünüz də görəcəksiniz çəkiliş olacaqdır. Yəni qapı da qoyubdu, zəbt eliyibdi. Yəni heç bir kəsə tabe olmur. Əslində dediyim yol, el yolu dediyimiz yol budur. Bax, buradan hər kəs istifadə edir, bütün kənd cəmaatı. Malın otlaq sahəsinə gedən dediyim həmən bu qapı, həmən bu örüş sahəsinə gedən bax, yol budur. Bu həmən dediyim zəbt olunan qapı da budur. Öz başınatılığın birinci nəticəsi yəni, budur. Bu yol davam etməlidir. Bəli, bəli. 350 metrdir. Bəli, bəli. 350 metrə, 300 metrə bu məsafədir. Bu yol hara gedir? Malın otlaq sahəsinə. Bu ümumi kəndin istifadə yoludur. Yəni onu da gəlib belə zəbt edib. Heç kəsə tabi olmur, heç bir quruma maraqlı da deyil, lap sözün açığı. Lap belə öz başınasının nəticəsi bu göz yolandadır, bu faktlardan danışıram. Amma əslində bu yol, yəni mən siz belə bir şey yanıb görmürüm. Əslində bu yol dövlətin yoludur da, bu yolda bəl, istifadə edirəm. Bəli, dövlətin yoludur, dövlətin bələdiyyənin balansında olan torpaq. Buradan aşağı yaşayış yolu, axırıncı həyətdir deyən istədiyi kimi kəsə bilir. Bəli, istədiyi kimi də kəsir, deyib burada bizə aiddir, buradan bayına heç kəs olmaz. Hektarlardan hələ bundan əsbəri Pülüz həyətində 14 sot bələdiyyənin torpağı var, zəbt eləyib. Zəbtdir, bu zəbt demişkən, elə bəyək sizdən danışan zamanda bir şey oldu. Bəyək dediniz ki, dövlətin də pulunu mənimsəyib. Bəli, bəli, dövlətin büdcəsində mədaxil olan 13 min manatı bugünkü gündə, 2014-də qədər bələdiyyə sədri işləyibdir. 13 min manatı yiyib, hələ də ödənməyibdir, onun üstünə örtbasız edirlər. Elə bir başı deyirlər ki, Əsgərxan müəllim eləyibdir bu şeyi. Rayon icra başçısının mavindir. Yiyintini ona görə eləmişik, Əsgərxan müəllim var. Əsgərxan müəllim varsa, biz həyatdə yaşayırıq. Bizə heç kəs deyə bilməz. Yəni bu şeylərin olsa arxasında, yəni bunların deməyinlə Əsgərxan müəllim. Bəli, bəli, bir növlə Əsgərxan müəllim deyir. Bunların deməyinlə ki, belə çıxır ki, Əsgərxan müəllim deyirsə belə, malın otlaq sahəsini zəbt ediblər. Camaatın malını ora qoymurlar getməyə. Əsgərxan müəllim Ağdaşın icra hakimiyyətinin birinci müavini. Bəli, bəli, orada mal işləyir. Özünü idarə etmə orqanlarınızda iş. Bəli, bəli, işləyir. Yəni faktiki bu mümkün işləyir. Hektarlardan çöl torpaq, pay torpağı deyirik. Hektarlardan sahəni zəbt ediblər, heç onunla maraqlanan yoxdur. Özünküləşdirmişik, bizimdir. Amma xalqın, kəndin cəmadının torpağı heç yoxdur, deyərəm. Qeyri-qanunsuz sortıq verir cəmada. Qeyri-qanunsuz heç bir sənəd olmadan. Birindən 100 dollar, birindən 200 dollar, həmən hal bilməlidir, həmən qıtı. Yəni, qardaş, bax budur, dözülməz həddim mənim, bax budur göz qalanındadır. Xahiş edirəm, yenə də xahiş edirəm ki, yəni bunu aidiyyəti qurumlar bu şeyə tədbir qılsınlar. Başın. Bax, bax, qardaş, bax, budur var mənzərə. Hamısı antisanitariyadır. Bax, sizə dediyim, göstərdim. Hələ bu biraz çəkilibdir bu dünənki, bugünkü günlərdə. Su inan ki, vurub toğlanlayarsın. Toğlan çatlayıb içərdən. Yəni, ora girmək imkanı yoxdur. Yoxsa oranı da göstərdərdim sizə. Yəni, mənim niyə görə ziyanlığa getməliyəm? Bax, hər bir şey bu da göz qabağındadır. Bax, bax, qardaş. Bax, bu həyətim hamısı suzaqdır. Hamısı şirədir. Bax, həyətim belə olmağın məqsədi həmən adını hallandırdığım insanlar. Məni bax, bu günə qoyubdur. Ağaçlarım, məhləm bacam, hamısı şirə vurubdur. Həyətimə, evimə nəmişlik çıxır. İndi bax, bunları getdik, gəzdik, gördük, çəkdik. Bax, bizim vasitəmizdən kimə müraciət etmək istəyirsiniz? Valla, müraciət edəndə heç mən inanmıram ki, bu nəsə bir nəticə verə. Çünki mən beləsi şeylər çox eləmişəm, müraciət eləmişəm vitse-prezidentimizə, Mehriban xanımıza. Hələ onu müraciət eləməyə baxmayaraq, deyirlər, get kimə müraciət edəcək elə. Mehriban xanıma yazmaqdan deyir ki, yəni bunlar belə bir insanlardır. Bugünkü gün mən yəni inanmıram. O sözü sizə deyib, yəni Mehriban xanım. Bəli, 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 bəli. Bir neçə insanların yanında deyir ki, hara yazsan yaz, Mehriban xanıma yazmaqdan deyir ki. Yəni mən, heç kəs bizə heç nə deyə bilməz. Heç kəs bizə heç nə deyə bilməz. Yəni ona görə heç inanmıram ki, yəni bu nəsə bir nəticə verər. Yəni bax belə ümidsiz halda qalıb yenə sizə müraciət etmişəm. Əziyyət çəkim sizə, çox sağ olun. Belə səsimi, bu qoca ana səsini hər yerə çatdırsanız, belə bəri başdan öz minnətdarlığımı edirəm.